Bismillahirrahmanirrahim, mehriban və bağışlayan Allahın adı ilə salam əziz və dəyərli televiziya tamaşaçıları, hər birinizi ürəkdən salamlayıram və hər birinizə xoş əhval ruhiyyə arzu edirəm. Həyatın açarları verilişinə Azər Quliyevin təqdimatında baxırsınız. İlahi üzrə fəlsəfə elmləri doktor Hacı Tofiq Əsədov bizim qonağımızdır. Bildiyiniz kimi biz çox gözəl məsələlərə və mövzulara işarə edirik həyatın açarları verilişində. Əziz ustadımız çox gözəl məqamlara, nüanslara toxunur həyatın açarları verilişindəki mövzulara. Və əgər yadınızda olsa, biz ötən verilişdə belə bir mövzunu müzakirə elədi ki, insan nə etməlidir ki, həmişə şad olmalıdır, əhval ruhiyyəsi yaxşı olmalıdır, qəmdən, qüssədən uzaq olmalıdır. Və əziz ustadımız İmam Sadiq əleyhissalamdan gözəl bir hədis oxudu. Biz o hədisin tamamlaya bilmədik. Bugün istəyirik ki, o hədisin davamını əziz ustadımızdan eşidək. Sizi salamlayıram, çox xoş gəlmişsiniz verilişimizə, nə tərsiz? Salam Azər müəllim, çox sağ olun. Mən də təşəkkür edirəm, fürsət yaratdınız ki, bu verilişin, bu mövzunun davamını bir daha gedək, əziz tamaşaçıların qulluğunda olaq və siz əzizləri, izləyiciləri də mən bu fürsətdən istifadə edib salamlayıram hər birinizə. Xoş əhval-ruhiyyə, yüksək əhval-ruhiyyə, xoş ovqatlar diləyirəm. İnşallah Azər müəllim, İmam Sadiq əleyhissalamın hədisinin davamını gedəcək və fürsət olsa yenə əlavə qeydlərimiz də var. Bəli. Nə edək ki, halımız yaxşı olsun. O barədə biraz izah verdiniz keçən verilişdə. Əgər izaha ehtiyac varsa bu verilişdə də deyin bir daha. Bəli. Davam edin. Bismillahirrahmanirrahim. Azər müəllim, ümumiyyətlə biz burada verilişimizin bu teması, bütün həyatın açarları verilişinin mövzusu məharət haqqındadır, bacarıq haqqındadır. Tamaşaçının qulluğuna çatdıraq, biz istəyirik bacarıqlar öyrənək. Dedik ki, ən önəmli bacarıqlardan da biri insan neynəsin, öz halı yaxşı olsun. Və burada da bir qeyd vurduq keçən verilişdə ki, hər zaman intizarımız olmasın ki, hər zaman halımız yaxşı olacaq. Yox, bu təvəqqə yanlışdır. Bizim bəzən halımızın pis vaxtları da olacaq, o da bizim normalımızdır ki, onu düzəltməyə çalışacaq, əlbəttə bəzən acımızı yaşamaq da qaçılmazdır. Amma imamın bu hədisində oxuduq və mən qısa bir hədisə fəqət ad çəkirəm. İmam buyurur ki, 10 şey halınızı yaxşı eləyir, əl-məşi, hərəkət eləmək, vər-rükub, minik, vəl-irtimasu filma, suya başı batırmaq, və nəzəru iləl-xudrə, yaxşılığa baxmaq, vəl-əqlu və şorb, yeyib içmək, bunların hamısının haqqında danışdıq, və nəzəru iləl-mərətil həsna, yaxusna, gözəl xanıma baxmaq, dedik, məhrəmiyyət şərti ilə. Bu haqda da biz danışdıq, izah verdik. 8-ci məsələ ki, İmam Sadiq əleyhissalam buyurur, insanın əhval ruhiyyəsinin yaxşı olmasında çox böyük təsiri var. Buyurur, və sevak, diş fırçalamaq. Diş fırçalamaq, mən tamaşaçıdan istəyirəm bunu təcrübədən keçirsin. Ki, eləyirlər də sadəcə bu baxışdan. Gedirsiniz, dişinizi fırçalıyız, həmin anda görəcəksiniz ki, sanki gözünüzə də işıq gəlir. Yəni, bu qədər insan bədən üzvlərinin bir-birlərinə bağlılığı var. Diş təmizləndiyizdə insan sanki gözü də açılır. Elə insan ürəyi də açılır, insan ruhu da açılır. Təbəssüm eləyəndə, güləndə, ağ dişlərini görsənməsi bir dəmə insanın ruhiyyəsinə təsir var. Çox təsir var. Peyğəmbər buyurur, əziz peyğəmbər buyurur, əgər ümmətimə çətin olmasaydı, mən bu diş fırçalamağı onlara vacib edərdim. Çox, yəni o qədər peyğəmbər üçün əhəmiyyətli idi. Deyir, əgər çətin olmasaydı, mən vacib eləyərdim dişlərin fırçalasında. Amma bu qədər təkid edir, bu qədər tapışırıq verir. Hədisdə var, fırçalanmış dişdən, fırçalanmamış dişin namaz qılarkən ibadətində 70 dərəcə fərq var. Yəni, savabın çoxaldır. Siz dişinizi fırçalıyorsunuz, hətta namaz qulunuz, o namazınızın dəyərini çoxaldacaq, savabın çoxaldacaq. Bu qədər, yəni, İslam təmizliyə əhəmiyyət verir. Peyğəmbər özü deyir, gündə bir neçə dəfə dişin fırçalayardı və müstəhəbdir.
vədir, sünnədəndir, diş fırçalamaq, mütləq bu işi görsünlər. Əhva ruhiyyəz də yaxşı olacaq. Ümumiyyətlə, dişə baxmaq, baxın, sağlam diş saxlamaq, əfsuslar olsun ki, biz bəzən də şirniyyatlar yeyirik, sonra gedir dişimizi fırçalamırıq, bəzən, nə bilim, görürsən, uşaqların tərbiyəsində bu məsələyə diqqət eləmirik, uşaqlara tapışırız ki, sübh yuxudan durda dişlərin fırçalasınlar, ağızları təmiz olsun, axşam yatmamışdan dişlərin fırçalasınlar, diş təmiz olsun, diş çox önəmlidir insanın həm görüntüsündə, həm mədəyə sağlam qəzanın getməsində və bu fırçalanan zaman çox kömək olur. İndi ola bilər, bildir, mən fırçalayırdım, yenə də çürüdü. Onlar başqa səbəblər ola bilər, işim yoxdur. Söz budur ki, dişin fırçalanması, ənnoşrə, sən əhval ruhiyyəndə yaxşı təsiri var, var, fırçala. İmam buyurur, fırçala. Çünki bu, ümumiyyətlə, sənin əhvalı düzəldəcək. Bu da digər bir məsələdir. Azər müəllim, İmam 9-cusunda buyurur, və qəslir rəs bil xətmi. Bəzi hədislərdə var, fil həmmami və qeyri. Simdiyin zaman, ya idi hər yerdə ki varsan, başuvu xətmi gülü ilə, xətmi gülünün suyu ilə yumaq. Mən baxdım, Azərbaycanda belə bir ifadə yazmış, ingilis dilindən keçmişdi. Hibiskus gül çiçəyi, hibiskus çiçəyi. Bilənlər bilir, hibiskus çiçəyi. Azərbaycanda xətmi çiçəyi deyişmişəm. Xətmi, xətmi. Türklərdə xətmi gülü, belə bir ifadə də var. Translatedə baxsınlar, ya tərcümələrə baxsınlar, tapacaqlar. Elə hibiskus çiçəyi vursalar, internetdə gətirəcəklər o çiçəyi. İmam bəlkə də bunu bir nümunə olaraq deyir. Amma əgər imam bir yerin, bir misalın göstərsə, deməli, orada bir fəlsəfə də var. O çiçəyə, yəni bir suyun içərisində o hibiskus çiçəyin atalar, o çiçək biraz o suda qala, sonra o su ilə başı yumaq. Həm bu gülün öz iyi, həm o güldə mütləq bir şeylər var ki, imam məhsul imamdır, deyir. O çiçəkdən başı yumaq, o çiçəyin suyu ilə başı yumaq. Başı, baxın, suyun özü haqqında ki, əl-irtimasu filma, imam buyurdu, başı suya batırmaq, ötən hədis proqramda dedim, insan əhval ruhiyyəsini yaxşılaşdırır. Burada da imam buyurur, xətmi çiçəyi ilə, ya xətmi çiçəyi ilə, xətmi çiçəyi, ya hibiskus çiçəyi ki, müxtəlif adları var. O çiçəyin suyu ilə başı yumaq, yəni o bir vedrə təsəvvür edir, o vedrənin içində ondan bir-iki dənə o çiçəkdən atız qalsın, iyi çıxsın, onun qoxusu çıxsın və onun lazım olan maddələri çıxsın o suya, onunla başınızı yiyoruz. Əhval ruhiyyəz yaxşı olacaq. Təcrübə deyiliyiz. Əhval ruhiyyəzi yaxşı saxlıyoruz. O sizin ibadətinizə də kömək olar. O sizin halınızı da yaxşı eləyir və İmam Sadiqin hədisinə də əməlləmiş olarsınız. Elin bu çiçək haqqında bir şey var mı? Bəli, çiçəklər, Azər müəllim, bugün çiçəklərin insan orqanizmində rolu. Çay içəndə görürsən, bugün müxtəlif çiçəklər var ki, onları çaya atar da, çayın dadını gözəlləşdirir və görsən, hər biri haqqında deyilər, bu insanın, nə bilim, təzyiqi üçün gözəldir, bu insanın, nə bilim, mədəsi üçün gözəldir, bu insanın istirabını aradan aparmaq üçün gəldir. Xətimi gülü də insanı halın yaxşı eləmək üçün hibiskus çiçəyi gözəldir, halınızı yaxşı eləyər. Təcrübədən keçirin inşallah, bir şey itirməsiniz, çiçəklərdən də ünsiyyətiniz gözəl olar. Və imam buyurur, 10-cusunda və muhadəsətü rical şəxsiyyətli insanlar, burada ər-rical şəxsiyyətli insanlar, şəxsiyyətli insanlarla və muhadəsə, yəni söhbət eləmək, onlarla ünsiyyətli olmaq, onlarla danışmaq, insan halını çox yaxşı eləyir. İmam buyurur və muhadəsətü rical o insanlarla ki, şəxsiyyətləri var, onlardan iki kəlmə nə söylənəcəksən, onlarla oturun, durun, mən deyim sizə tamaşaçılara, ayağa qalxanda durub gedəndə deyəcəksən ki, nə qədər özüm yaxşı hiss edirəm, nəsə öyrəndim, mənə qarşı ədəbli rəftar elədi, mənə qarşı hörmətli rəftar elədi, məni dinlədi, mən onu dinlədim və muhadəsətü rical, bu şəxsiyyətli insanlarla oturub durmaq insanın halını yaxşı eləyir. Ümumiyyətlə, Azər müəllim. Mətnlərimizdə, məsələn,
dini mətnlərimizdə bu barədə çoxlu hədislərimiz var. Şəxsiyyətli insanlarla, kəramətli insanlarla oturdur eləmək, həm söhbət olmaq. Ümumiyyətlə, biz ünsiyyət haqqında danışmışıq, Azər müəllim. İnsan təsir qəbul edən bir varlıqdır. İstər-istəməz yaxşı insanlarla, şəxsiyyətli insanlara oturdur eləsə, artıq özü də şəxsiyyətli bir insana çevriləcək. Bəli. Və burada söhbətin məğzi halımızı necə yaxşı eləyəkdən gedir də. Yəni, bizim proqram halımızı necə yaxşı eləyək, bu verilişin adı. Azər müəllim, araşdırma aparıblar İngiltərədə. İnsanların üzərində ki, nə insan halını yaxşı edir. Ən çox insan halını nə yaxşı edir. Çox maraqlıdır ki, nə pul, nə imkan, nə filan, nəsə almaq. Bunlar hamısı insan müvəqqəti halını yaxşı edir. O ki, daim insan halını yaxşı edir ünsiyyətdə. Araşdırma, elmi araşdırma nəticəsində ünsiyyət qurmaq insan halını yaxşı edir. Sadəcə siz baxırsınız, kimlə ünsiyyət qurursunuz? Bəli, siz gedib bir elə insanla ünsiyyət qurursunuz ki, neqativ insandır, ya sizin şəxsiyyətinizə zərər vurur, sizin mənfəətinizə, faydalarınıza zərər vurur və s. Bu, sizin təbii olaraq halınızı pis eləyəcək. Yox, ona görə imam buyurur və mühadəsətur rical, şəxsiyyətli insanlarla oturuz, dururuz, göz halınız necə yaxşı olacaq. Halınızı yaxşı eləmək istəyirsinizsə. Və hətta bəzən, Azər müəllim, İnsan o, deyirək, gedim biraz dərdi dil edeyim, ürəyimi açsam. Ürəyi açmaq mən deyərəm həmişə, çalışırız, əgər elə sözüz varsa ki, önəmlidir, ciddi məsələdir, onun mütəxəssisin yanına gedir. Psixolog ya bu işi bilənin ki, yəni sizin dərdinizə çarı ola bilər, elə bir təcrübə sahibi insanların yanına gedir. Onlara sözlü deyir, hər kəslə dərdi dil eləmir. O, sizi biraz da işinizi çətinləşdirər. Amma mühadəsətür rical imam ki, buyura o şəxsiyyətli insanlardan dərdi dil eləmək də insan halını yaxşı edir. Nəinki sadəcə elə oturub elə elmi bəhs eləmək, onlardan nəsə istifadə eləmək. Hətta belə insanlardan dərdi dil eləmək üçün halınızı yaxşı eləyəcək. Niyə? Çünki bu insanlar sir saxlayan olur, şəxsiyyəti var da bu insanlar. Bu insanlar sir saxlayan olur, bu insanlar güvənilirdi, bu insanlar şəxsiyyəti varsa, bəzən bilicidirlər, bəzən təcrübələri var və bunlar sizə kömək olacaq. Dərdi dil eləmək, bugün bəzən dərdi dil eləməyə adam tapa bilmirik. Amma bu insanları siz tapsınız, bu insanlardan eləyə bilərsiniz. Yüngül, yəni öz miqdarında elə danışmaq, ürəyinizi boşaltmaq halınızı çox yaxşı eləyəcək. Çox gözəl, təşəkkür edirəm sizə. Əziz dostlar, dəyərli tamaşaçılar, qısa bir fasiləmiz var. Anlayıram sizləri, həyatın açarları verilişi davam edir. Biz fasilədən öncə İmam Sadiq əleyhissalamın nə edək əhvalımız, halımız yaxşı olsun hədisin oxuduq. 10 dənə bizə bir növ tapşırıq mı deyək bizə dedi. Tövsiyə. İnsan bunları həyata keçirməklə təcrübə eləsin, baxsın, görsən, həqiqətən də halı yaxşı olur, ya olmur. Bu barədə dediyiniz başqa bir söz var mı başlayarız? Ümumiyyətlə, biz Azər müəllim çalışacaq, bir neçə veriliş bu haqda danışaq. İndi bu həyatın açarlarında necə eləyək halımız yaxşı olsun, halı yaxşı eləmək bacarığı bir məharətdir. Bu verilişin ikincisidir, dedik. Davam eləyirik. Və 10 yer ki, imam buyurur, insan halın yaxşı edir, bu haqda danışdı o. Şeylərdən ki, insan halın yaxşı edir, bu həm dinimizdə var, həm elm bunu bizə sübuta yetirir, psixologi elmi, insan şünaslıq elmi və mənə elə gəlir ki, bunun, bu məsələn ciddiyyətin birisi, ciddiliyin birisi, çox bu işi görərik, amma bilmirik. Bilirsiniz nədir? Başqalarının halın yaxşı eləyin, halınız yaxşı olacaq. Halınız yaxşı olacaq. Mən demirəm, özü qurban eləyiz ki, məsələ, fəda eləyiz. Yox, bu yanlışdır. Mən deyirəm, əl üzdən gələn qədər. İmkan daxilində. Başqalarının halın yaxşı eləyiz. Yəni, başqalarını bir növ sevindirək. Sevindirin, sevinəcəksiniz. İnsanları güldürün, güləcəksiniz. Hətta zarafat ətdində. Bir zarafat eləyiniz, başqasının halı yaxşı olsun. O sizin zarafatınızı güləcəksə, sizin də halınız yaxşı olacaq. Xeyriyyə eləyin başqasına. Görürsünüz, əlinizdən nə çatır? Məsələn,
bir dənə görsən uşaq da əlində bir şey satır 4 manata. İmkanın var, alırsan lap 5 manat versən, desən 1 manat da məndən sənə hədiyyə. İmkanın var da uşağa kömək olursan, ilahi nə qədər görürsən uşaq sevindi, ona sən sevinəcəksən. Ya bir insanlara kömək eləyə bilirsənsə, elə halın yaxşı olacaq. Və hədislərimizdə də çox var, idxalu surur ifadəsi ilə gəlib. Möminlərin qəlbinə, müsəlmanların qəlbinə, bir insanın qəlbinə o şadlığı salmaq, şənliyi salmaq. Və bəzi hədislərimizdə var, nə qədər həccin savabı var. Sanki nə qədər neçə dəfə həccə getmirsən. Ya olanın problemin çözmək, olanın problemin aradan aparmışsan. Kimisə halın yaxşı eləmək. Elə ancaq özümüz olmayaq, egoist olmayaq. Mən ancaq mənə gəlsin, mənim olsun, hər şey mənim olsun, hər şey mən sahib olum. Yox, bəzən dosta, bəzən tanışa, bəzən yaxına, bəzən qəribiyə, hətta bəzən qəribiyə çox önəmlidir. Tanımadığın birinə yaxşılıq elə get. Bir Allah bilsin, bir sən. Halız göz necə yaxşı olacaq? Halız yaxşı olacaq. Mən görmüşəm, Azər müəllim, İnsanlar ki, başqalarına kömək eləyirlər və bu işi adətə çevirirlər. Sonra tərk eləyə bilmirlər. Çünki o qədər faydasını görürlər, həm mənəvi faydasını görürlər, həm Allahın onlara bir neçə dəfə ruzilərinə bərəkət verməsini görürlər. Allah olan ruzisini artırır. Artırır, Azər müəllim, artırır. Allah olan ruzisini artırır, valla artırır. Sən bir dəfə ver, Allah 10 dəfə verəcək. Allah verir. Allahdan belə bir müamilə eləyin. Siz bir dəfə Allah üçün verin, Allah 10 dəfə, 100 dəfə verəcək. Verəcək, bir yerlərdə verəcək ki, gözləmirdin. Bir yerlərdə gözləmirdin. Onda halınız yaxşı olacaq. Onda halınız yaxşı olacaq. Başqaların halını yaxşı eləmək, mən bunu təkidlə deyirəm. Sizin halınızı yaxşı eləyəcək. Xoşbəxtlik bəzən tək tərəfi olmur, bir tərəfli olmur. Mənim yaxşı olum, mənim halım yaxşı olsun, qonşumun halı yaxşı olmasın, dostumun, ətrafımın halı yaxşı olmasın. Ancaq mən olmayacaq. Əvvəldə ola bilər, qürur hissi gələr, sonra bir az istəyəndən sonra görəsən, sən də halın yaxşıdır. Sən istəyirsən, ətrafın da halı yaxşı olsun. İş yerində, küçədə, xiyabanda, yolda, başqalarının da halın yaxşı eləyiz, evin içində. Öz halınız yaxşı olsun. Bu da digər bir tapışırıqdır ki, həm hədislərimizdə var, həm insanşünaslıq, psixologiya elmində var. Halınızın yaxşı olmağını istəyirsinizsə. Azər müəllim, digər faktorlardan biri ki, insanın əhval ruhiyyəsini gözəl eləyir, təmizlikdir. Hədislərimizdə bir nəzər salaq və sonra onun İçərisindən o necə eləyə halımız yaxşı olsun məsələsin, ona kontakt verək, əlaqələndirək. Hədisdə var, ən-nəzafətü minəl iman, təmizlik imandandır, düzdür. Boniyyət dinu ələn-nəzafə, din təmizlik üzərində qurulub. Ya Allah Teala Quranda buyur, Allah Teala təmizləri sevir. Həm ruhun təmizliyi, həm cismin təmizliyi. Ola bilməz, siz çirkli bir evdə özü yaxşı hiss eləyəsiniz. Onda sizin probleminiz var. İnsan istəyir evin içində mizin üstü təmiz olsun, evin xalçanın üstü toz torpaqdan təmiz olsun. Hələ demirəm o mikrobların sizin o biologiyozda, fiziologiyozda, sizin o bədənizdə nə qədər zərərlər var, onlar demirəm. Ümumiyyətlə bu təmizlik, xalçanın, evin, qapının, pəncərənin, mizin, qazın üstünün, mətbəxin, bunların təmizliyi sizin halınızı yaxşı eləyəcək. Bu hələ sizin imanınız bundan ölçülür, imanınızın ölçülərindən biri təmizlikdir ya. Təmizlik özü bir gözəllikdir. Gözəllik təmizlik olmadan mümkün deyil. Bəli, ola bilər, təmizlik olsun, amma gözəl olmasın, təmiz olsun, gözəl olmasın. Bu, ayrı bir mövzudur. Amma bir şey gözəldirsə, onun birinci şərti təmiz olmaqsıdır. Təmiz, təmiz, təmiz. Təmizlik çox önəmlidir. Sizin paltarınızın təmizliyi, sizin özünüzün təmizliyi, keçən işlədim, dişinizin təmizliyi, sizin ümumiyyətlə təmiz olmağınız, yay günlərində çimməyiniz ki, siz bədəninizin təmiz olması
Yay qışı yoxdur hər zaman. Bu sizin əhvalınızı yaxşı eləyəcək. Və bu ki hədislərdə var. Məsələn, evdə axşam zibili saxlamayız. Axşam o evə ki zibil var o evdə mələklər gəlməz. Ya mikrob olar, evizi mikrob basar. Bəli, bir mənada həqiqətən biz bilmirik. Məsələn, mənəvi tərəfin ki biz bilmirik. Hədisə var, mələklər nazil olmaz ola bilər. Doğrudan da elə hədisin də üz mənasıdır. Nazil olmaz. Natəmiz evə nazil olmaz. Təmiz saxlayır. Bir mənada həqiqətən axı bir evi ki mikrob basır, bir evi ki çirçab içindədir. Təmiz saxlayırız. Havası evin təmiz olsun. Öz vücudunuz təmiz olsun. Sizin halınızın yaxşı olmasında təsirlərdən də biri budur. Və əlavə olaraq bu təmizliyin içərisindən bunu təkid olaraq deyirəm. Təmiz iyin olması. Havalandırın evi. Pəncərəni açın evə təmiz qoxular girsin. Məsələn, hədisdə var ki, səhər tezdən vaxtı o behiş havasıdır. Sübh namazından sonra şu hava gün çıxana qədər var behiş havasıdır. O hava. Pəncərəni açın, o evə təmiz hava girsin. Ətriyyatdan istifadə edirik ki, bu qədər təkid var xoş qoxuya. Peyğəmbər o qədər danışmış o verişlərdə pul xərc edirdi ətriyyata. Gözəl iyi, pis qoxu olan yerdən insanlar qaçır, pis qoxu gələn insanlar insandan qaçır. Xoş qoxuz olsun, ətrafınızda da xoş insanlar olsun, xoş qoxu, xoş ətir. Bir çiçək, bəzən çiçək alın, gətirin evə qoyun. O evin təbii, çiçəyin təbii havası evi, havasını gözəlləşdirsin. Ya həyətiniz varsa, o xoş qoxulu güllər əkün, ağaclar bəzən olur. Bir, məsələn, yasəmən, nərgiz əkillərdə görürsən, ya yanından keçirsən, güllər var, yas gülü falan. İnsanın elə ağacın çiçəyi dəyir insanın burnuna, insan onun yanından keçəndə. Bəh, insan halı nə qədər yaxşı olur. Xoş qoxular insanın əhval ruhiyyəsini yaxşı eləyir. Bu, bacarıqdır da, öyrənək də bunu. Görək neyniyək ki, bu istirablı dünyada, bu stresli dünyada heç olmasa biraz da olsa halımız, əhvalımız yaxşı olsun. Azər müəllim, digər bir şey ki, insanın əhval ruhiyyəsini yaxşı eləyir, özüz-özüzün qiymətinizi bilmək və özüz-özüzü təqdir eləmək, təşviq eləmək, yəni stimul vermək özünüzə, öz-özünüzü həvəsləndirmək, öz-özünüzə dəyər verməkdir. Necə? Məsələn, bir həftə işləyirsiniz, zəhmət çəkirsiniz, sonra deyirsiniz ki, mən zəhmət çəkdim, gedim bir dənə özüm üçün qəşəng bir dənə köynək alıb, özüm-özümə hədiyə alıb, özüm-özümə nə bilim bir ayaqqabı alıb, özüm üçün gedim bir nə bilim ətir alıb, gedim bir restoranda oturum, bir çörək yiyim, özümə qulluq eləyim, nə olsun, bir kafedə oturum, özümə bir sifariş verim. Halımı yaxşı eləyim, zəhmət çəkmişəm bir həftə, üç gün, beş gün, bir ay özüm üçün istəyirəm nəsə bir xərc eləyim. Özünüzün qədrinizi biliriz. Bəli, ailə üçün eləyiniz, dostu üçün eləyiniz, yaxınlar üçün eləyiniz, bunları eləyin. Amma özünüzə də eləyin. İnsan, Quranda ayə var, Əmmə bi ni'mətif həddis, Allahın nimətlərini dilə gətirin. Dilə gətirmək bəzən bir yerdə oturanda şükür eləməkdir, bəli. Allaha şükür olsun, Allah mənə bu neymətləri verib. Nə olsun, deyiz neymətlər. Bir də bunu dilə gətirmək, yəni bunu əməli praktika şəklində həqiqətən Allah sənə verib, sən də özünə bunu elə. Allah bunu verir sənə, bunu yığmağın mənası yoxdur. Bəli, insanın bir zəxirəsi olmalıdır hər zaman. İnsanın bir dar günü üçün bir şeylər saxlamalıdır. Ağıllı insanlar bu işi görər. Amma elə ancaq yığım-yığım olmaz. Allahın neymətlərini xərcləmək. Allahın, sən xərclə gör, öz Allahın verdiklərini gör, Allah da görsün ki, sən verir və sən də onu özün üçün, ətrafın üçün xərcləyirsən. Bu, insan halını yaxşı eləyər. Biz bəzən elə bir yığanda hal yaxşı olur. Təcrübə onu göstərir ki, insan xərcləyəndə halı daha yaxşı olur. Məxsusən gələr özü üçün də, bir miqdar öz əhvalı üçün də eləyirsə, halal xoş olsun, zəhmətin haqqıdır. Bəli, çox gözəl. Təşəkkür edirəm sizə. Bugünkü verilişimi çox qəşəng keçdi, çox gözəl nüanslara, məqamlara toxundunuz. Bu mövzunu inşallah yenə inşallah. Davam edəcəyik. Bəli, əziz dostlar, dəyərli tamaşaçılar.
Necə ki, əziz ustadımız vurğuladı, biz istəyirik bu mövzunu yenə davam eləyək. Mövzu nə eləyək, halımız yaxşı olsun, pozitiv olaq, xoşhal olaq və öz gözəlliyimizi, öz o xoşhallığımızı, bu da bir sevincimizi bir bacarıqdır və başqasına ötürməyi bacaraq. Bugünkü ustadımız İlahi Üzrə Fəlsəfə Elmləri Doktoru Hacı Tofiq Əsədov idi. İnşallah siz əzizlərə də təşəkkürümüzü bildirir ki, bizləri izləyirsiniz, bizlərə baxırsınız. Gələn verilişdə görüşmək ümidi ilə siz əzizlərdən ayrılırıq. Sağ olun, salamat qalın.